Məni səndən soruşsalar, nə deyərsən? Heç düşünmə, de ki, özü çıxıb getdi. Bir oyundur, artıq bitdi. De ki, məni sevməyibmiş, yalanlarla boğub məni. Gizli saxla sevdiyimi. Mən başına pərvanə tək döndüyümü söyləmə. Bircə yerin ağrısa qaça-qaça gəldiyimi, yedirdiyim yeməyimi gizli saxla. De ki, getdi özü. Danışmadı, bitdi sözü. De ki, kör olmuşdu sevən gözü. Gizli saxla göz yaşımı. Bilməsinlər nələr çəkdim. İtirmişdim zülüm çəkən başımı. De ki, vəfasızdı, insafsızdı, atıb getdi, vicdanını satıb getdi. Qoy nifrət ağışında itib batım. At üstümə günahları, yorğan kimi üzərimə atım, yatım.